Araz çayında suyun səviyyəsində artım müşahidə olunur. Bəhramtəpə hidroqovşağında suyun səviyyəsinin nizamlanması üçün təcili təxirə salınmaz tədbirlər görülür. Ölkə ərazisində müşahidə olunan yağıntılı hava şəraiti Araz çayında da suyun səviyyəsinin artmasına təsir edib. Bəhramtəpə hidroqovşağı istismar idarəsindən verilən məlumata görə ötən gün axşam saatlarından çayda suyun səviyyəsi artmağa başlayıb. Bu gün səhər saatlarında Arazda suyun axımı saniyədə 4 kub metrə bərabər olduğu üçün hidroqovşaqdakı ötürücü qaplar vasitəsilə suyun nizamlanması işlərinə başlanılıb. Hazırda çayda su axımı saniyədə 120 kub metrə qədər endirilib və çayda suyun səviyyəsi ilə bağlı hər hansısa təhlükə yoxdur.